Bacın özünə qəsd etdiyini sənə deyibdi, düzdür? Düzdür, düzdür, mənə deyib. Ölümündən neçə gün əvvəl? Elə bir aprelin 12-si, ya 13-ü belə ora gedmişdi biz. Aha. Orada məndə biraz problemlərlə danışdım, o da başladı heç söz deyən deyildi. Başladı, dedi ki, bəzi məndə də problemlərim olur səhər. Səhər Eldarın dibindən pul düşüb yerə, Afrikə ilə, həmin qaynanı ilə. Yoldaşın dibindən pul düşüb, onlar bir yerdə olublar. O pulu götürüb ki, mən Alvetsdən kodda almışam da, qohumlarından alınmış. O pulu mən ona verəcəm, o Alvetsdən aldığım kodda. Aha. Ha, Afrika da deyib ki, sən paltar da oldu işqat, onu səs gəlir, oradan işlə bilmirəm elə də. Nə deyib, sən yəni sən paltar... Kitap tutmuş sen paltarlarına, belə demişdi. Aha. Orada başlayıb Eldara deyib ki, bu paltar da olsa şkafı. Paltar tutmayı şkafı, paltar. Alo, alo. Bəli, bəli, eşidirəm, buyurun. Alo. Eşidirəm sizi. Aha, Afrika başlayıb oğlunu tırpalıyıb ki, sən... Yox, yəni Samayan paltarı şkaf tutmur, Samaya neymir paltarı? O da Samaya da bacım da qayıdır deyib ki, mən bütün paltarlarımın ən yaxşıları mamam alıb da. O da qayıdıb, oğlan danışıb, oğlan başını doldurub ki, görsən evdə, sən başında qalxır ki, mən ən yaxşı paltarlarımın hamısı mamam alıb. Və başlayıb dava. O başında evdə başlayıb kənarını çıxarsa, kəmər çəkib, mən bacım kəmərlə çırpıb. Nə ilə? Kəmərlə. Kəmər. Həmin Afrika oğlum doldurduqdan sonra götürür Eldardan mənim bacımı kəmərlə çırpıb. Həmin o söhbətin üstündə. Aha. Dedi bacım mən kəmərlə çırpıb, ondan sonra mən də çırpandan sonra mən də əsəbləşdim, getdim. Dərman götürdüm, o dərmanlar da ola bilsin ki, əksə vermişdə bir tanımlar olur. İstədik vəziyyətdə olub, məqsədli özünü öldürmək istəyir. Aha, o dərmanın içməsini qaynana və ya ər bilib? Xeyr, bilməyib, halbət, əsəbləşib, gedib isib. Mən indi bir sual verirəm, həkimimiz də, Əl-Osman bəy, siz də və Cavid bəy. Bu 12 gün əvvəl baş verib, 12 gün əvvəl kəmərlə döyülüb. O izlər ki var, ha, qançır izləri. O izlər qala bilərdi. Qala bilər, xoşdurəm, xanım. Doktor da təsdiq eləyə bilər, o izlər qalır. Hətta 30-40... Yox, o ekspert edir ki, həmin günə yarana bilər. Amma yazmayıb orada yaranır. Qançırın dərinliyinə baxır. O baxır qançırın dərinliyinə. O hematoma olsa qala bilər. Qala bilər. Adi qançır qala bilməz. Çünki... Adi qançır odur ki, dəri altı biraz zədələm, amma hematom odur ki, qan yığılıb. Əgər qan yığılıbsa, mərin düzdür, qala bilər. Bir həkim kimi də olur. Xəqani bəyəcə, buyurun. O hematomaların, yəni ekspertlər gününü belə təyin edə bilər. Yəni onlar get-getdiyi ki, rəngini belə dəyişir və rəngi olaraq onun hansı, neçə gün bundan qabaq olub o hematomanı ekspert əşkarlaya bilir. Doktor, onun qançır izləri, xəsarətlər. Bədənin elə orqanlarındadır ki, nə asma zamanı, onu açan zaman, nə də başqa halda o yarana bilməz, nə də o təsadüf nəticəsində alına bilməz. Yəni, sonra da döyülə bilər. Deməli, Cavid müəllim, hansı halda yarana bilər? O yalnız qəsdən. Qəsdən. Qəsdən xəsarət yetirilib ona. Yəqin hansısa mübahisələr olub, davalar olub, həmin dava zamanı xəsarət yetirilib. Bax, həmin o xəsarətin izləri də qalıb orada. Ayağın iç nahiyəsində. Mən amma düşünürəm ki, Cavid bəy, o rəyi oxuyandan sonra, ekspert rəyini oxuyandan sonra, xəsarətlər əsasən diz nahiyəsindən aşağıdadır, əksəriyyət, əyəq altıda deyirsiniz. Burada bu çarpışma olubdur. Yəni, qadın özünün həyatda qalması üçün yerdə, yəni şəkilə elə görürəm, yerdə mübarizə apararkən sözsüz ki, əyəqin harasa vurub, əyəqin altına harasa dəyib və o xəsarətlər oradan əmələ gəlib. Çünki həm xəsarətlərin gününün, hadisə gününün uyğunluq gətirməsi, bir ikinci də bir məqam var. 12 gün bundan qabaq döyür, nə qədər xəsarətin dərəcəsi qalmış olsa da, o bildirir, 2 gün şümrundan qabaq. Amma xəsarətlərin, çünki kəmərlə nə qədər döyür, Xoşqədəm xanım, bu cinayətin açılmasında hesab edirəm ki, kifayət qədər əməliyyat axtarış istindak tədbirləri həyata keçirilməyib. Təbii ki, o tədbirləri əməliyyat axtarış fəaliyyəti haqqında qanunla həyata keçirən subyektlər bilirlər.
Kifayət qədər bu əməliyyat axtarış tədbirləri həyata keçirilmədiyinə görə belə ziddiyyətli qaranlıq məqamlar bu cinayət işində var. Hətta cinayət işin bir dəfə hörmətli baş prokuror xitamı ləğv eləyib, göstərişlə qaytarıb prokurorluğa Sabirabad prokurorluğunda yenə eyni heç bir araşdırma aparmadan göstərilir. Və yenə əməllərlə yenə eyni adamlar olub da orada. Bəli, çünki aparan istindaki eyni adamdır. Artıq onun beynində mikrofonu götürün. Beynində artıq hansı istindaki hərəkəti aparılırsa fikirləşib ki, onun apardığı hərəkətlərindən məhdudlaşdırıb yenə xitam eləmək olar.